Ha, değil la, dinsel batın olsun, dinsel. Dinsel batın olsun. Leman, biri senin için yazdım. Bir sakit ilan vursun onu. Bahem bahem dedim. Leman size geçmesin tapu diyeceğim. Rahat olmayın. Yok, Leman bak yine derim. 8'in yaşlı diye bir şey Leman. Klinikada ol. 8'in de yansıda klinikada olsun. Klinikada, bəli. Bəli. Ona göre məsuliyyətliyim. Bəli, çox. Yani sözlə sözdür. Sözlə söz. Səhər durub çimdim, qaçdım, gəldim. Bəxtində də bugün hava qəşən sərin. Tam əməliyyat havası. Hava isti olanda da fikirləşir ki, ayda görürsün, elətdirim, elətdirməyim. Şəkər xəstələrinə baxmaq lazımdır. Yerli keyləşməklə mən açıq deyim, stil pasaq icra eləyə bilmirəm. Çünki pasiyent də narahat olur, mən də narahat oluram. Ona görə də ən azından bir sedasiya eləsək daha yaxşı olar. Həkimin adı yuxarıda sabitləmişəm. Hələ də onu görüb yazanda çıxışanlar var. Qız bürcləri elə olur deyir. Ayşən məktubu. Ayşən qəti gəlmə. Maşallah Ayşən də yaxşı keçir deməli. Ayşən hansıdır? Ayşən bizim gözəl müğənnimizdir. Əməliyyat elədik. Səndən fərqli olaraq ona bir 4 əməliyyat eləmişik. Yox, ağrılı deyildi. O da maşallah yaxşı keçirdi. Can, biri yazır ki, 4 dəfə yazdım, oxumadınız. Çox, valla sual çox. Orada əlaqə nömrəmiz var, nasılsınız? Burada, hə, Instagram. İnstagramında Leyla əlaqə nömrəsi var, bacı. Özünə yaz. Çox dura bilmədim oxumaq. Özünə yaz, mənə. Burada qoşmaq olmur heç kəs. Biri yaz, ödəniş pulmadır. Yox, kağızla. Konsultasiyalarımız ödənişsizdir. Bu ay ödənişsiz eləmişik ki, tam olaraq hamı gəlir. Nə yaxşı. Bəli, bu ay ödənişsizdir. Buyurun, gəlin. Qiymət deyə bilməyəcəm. Çünki görmədiyim bir şeyin qiymətini deyə bilmirəm. Əgər mən bir şey görməmişəmsə, mədə kiçitmə əməliyyatı icra eləmirik. Çox sağ ol, Elnara. Mədə kiçitmə eləmirik, ha? Yox, mədə kiçitmə eləmirik. Kim gəlmək istəyə buyursun, gəlsin. Mədə kiçitmə görəsən necə əməliyyatdır, o da oldu. Kilolu xanımlar mədə kiçitmə olunmalı. Mən məsələn 100 kiloya qədər götürürəm, 100-dən artıq götürmürəm. İnşallah siz gəlin Səkilə xanımın səhifəsinə. Mən bağlayım, gəlin ora. Qoyum sərtiki 10 dəqiqə. Bir yenə açacam olsunuzda. Səhifəsinin adını deyim bir dənə bir də. Plastik cərrah. Atdan xərəb. Sakina. De etiketleyip. Niko Aykan etiket dediğin kopyalayın. Kopya. Vur üstüne. Öyle tapa bilmeyeceksin. Vur üstüne. Gel Instagram'da kopyala. Teşekkür. Atacağım yine.